Damla Neşriyatı, 2. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 80, sual 4. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Bizə 4 sətir verilmişdir. Bu sətirlərdə bərabərlik olduğu üçün biz müəyyən edə bilərik ki, burada müəyyən əməllər mövcuddur. Bu misallarda əməllərin yerində şəkillər verilib, bizdən tələb olunan bu şəkillərin ifadə etdiyi əməli tapmaqdır. Biz əvvəlcə nəyə diqqət etməliyik? Görürük ki, şəklin bir tərəfində 37, digər tərəfində 13 ədədi verilib. 37-dən 13-ü çıxsaq da 6 ala bilməliyik. Bu ədədləri toplasaq da 6 ədədi əldə edə bilməliyik. Deməli, burada biz ədədlərə bütöv ədəd kimi baxmamalıyıq. Əvvəlcə biz ilk verilən 2 rəqəmin cəmini tapaq. Yəni 37 ədədində 3+7 cəmini tapaq. Bu zaman 10 ədədini alarıq. İndi isə 1+3 cəmini tapaq. 1+3 bərabərdir 4-ə. Deməli, burada 10 ədədi var. Burada 4 ədədi var. İndi isə bu şəkildə çıxma əməli kimi baxaq. Yəni, 10-dan 4-ü çıxaq. Bu zaman 6 ədədini alarıq ki, bərabərlikdən sağdakı ədəd 6-dır. İndi bu qaydanı biz bütün sətirlərə tətbiq edək və qaydamızın doğruluğunu yoxlayaq. İkinci sətirdə 27 ədədi olduğu üçün 2+7 cəmini hesablayaq. Daha sonra 1+0 cəmini hesablayaq. İndi isə 9-dan 1-i çıxaq, 8 ədədini alarıq. Bərabərlikdən sağdakı ədəd 8-dir. 4+7 cəmini hesablayaq. 2+3 cəmini hesablayaq. İndi isə 11-dən 5 çıxaq, bu zaman 6 ədədini əldə edərik. Deməli, seçdiyimiz üsul doğrudur və biz bunu sonuncu sətirdəki verilənlərə tətbiq edə bilərik. 3+2 bərabərdir 5. İndi isə 13 çıx 5 əməlini yerinə yetirək. Bu zaman 8 ədədini alarıq. Deməli, sual bərabərdir 8-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.